Salam değerli izleyiciler, hər birinizi kanalımda xoş gördük. Bugün sizlere 6. sınıf riyaziyyat dərsliyindən səhifə 58-də yerləşən çalışmaların izahını verəcəm. Mövzuya keçməzdən öncə nəzərinizə çatdırmaq istərdim ki, bundan sonra da kanalımda tez-tez 6. sınıf riyaziyyat dərsliyinin video izahlarının gəlməyini istəyirsinizsə, kanala abunə olmağı, videolarımı bəyənərək mənə dəstək olmağı unutmayın. Həmçinin fikir və təkliflərinizi də şərhlər bölməsi vasitəsilə mənimlə bölüşə bilərsiniz. Onu da qeyd edim ki, şərhlərdə və yaxud izləmələrdə hansı sinifin izləyiciləri daha çox aktivlik göstərsələr, hansı sinifin video dərsləri daha çox bəyənilsə, növbəti videolarımda həmin sinifin dərslərinə üstünlük verəcəm. İndi isə uşaqlar keçək çalışmaların izahına. Bundan əvvəlki çalışmaları öncəki video dərsində izah etmişdim. Sadəcə videonun müddəti həddən artıq uzanmasın deyə 58-ci səhifəni bu video dərsində sizlər üçün izah edəcəm. Baxaq 11-ci sualımıza. Buğda, alma, ərik və gilas ağacları var. Alma və ərik ağaclarının sayları 3-2-yə, ərik və gilas ağaclarının sayları isə 4-cü nisbətindədir. İndi həll edək bunları. Öncə o nisbətləri yazıram. Alma və ərik. Hətta qələmin rəngini də dəyişim uşaqlar. Qara yazaq, qırmızı olmasın. Alma, ərik. Önce bize deyilir alma və ərik ağaclarının sayı 3-ün 2-yə nisbətindədir. 3-ün 2-yə nisbətindədir. Ərik və gilas 4-ün 3-yə nisbətindədir. Ərik və gilas. Dördün 3-ə nisbətindədir. A bəndində bağda 40 ərik ağacı olarsa, neçə alma və neçə gilas ağacı var? İndi uşaqlar, A bəndində almanı tutaq ki götürürəm 3x, əriyi götürürəm 2x. Amma burada bir şeye diqqət edin uşaqlar. Öncə bunu dairəni göstərim. Burada almanı 3x götürə bilərik, götürək. Əriyi də 2x götürə bilərik, yenə götürək. Amma burada əriyi 4y götürməliyik və yaxud 4k götürməliyik. Gilası isə 3k götürməliyik. Onları nəzərə alıb eyniləşdirək. Bunun üçün uşaqlar, baxıram ki, 2-ni, bax bu 2-ni, bu 4 ilə ifadə etməliyik. Hər ikisində ərik eyni olsun. Buna görə bu kəsrin daha doğrusu bu nisbətin birinci və ikinci həddini nisbətlərin bərabərliyinə əsasən 2-yə vururam. 6-nın 4-ə nisbəti alınır. Bax, bundan sonra artıq alma olacaq 6x, ərik olacaq 4x. Yenə ərik olacaq 4x, gilas olacaq 3x. Hər ikisində əriyi eyniləşdirmək üçün elədim bunu. İndi davam eləyək. Bağda 40 dənə ərik ağacı var. Əriyi nə götürdük? 4x götürdük. Baxın. Ərik. Götürürəm 4x. Əriyin də sayı nəyə bərabərdir? 40-a. X-ə tapmaq üçün 40-ı bölürəm 4-ə. X bərabərdir 10. Neçə alma və neçə gilas ağacı var? Almanı götürmüşəm. Almanı götürmüşəm 6x. Bax, bu təzə qurduğumuz nisbətə əsasən, onu da görə rənglə göstərir. Bu köhnə nisbətdir, bu heç. Təzə nisbətdə alma olacaq 6x, ərik olacaq 4x. Əriyi götürdük, indi almanı 6x götürməliyəm. Alma 6x. O da bərabərdir 6 vuraq 10 olacaq 60 dənə ağac. Gilası tapaq. Gilası da buradan götürürük 3x. Gilas. Gilas oldu 3x. 3 vuraq 10. X'in qiyməti 10'dur. Elədi 30 ağac. Alma 60 dənə, gilas 30 dənə, ərik isə özləri vermişdi.
40 dənə ağac ekdi. İndi uşaqlar B bəndinə baxaq. B bəndində alma və gilas ağaclarının sayları hansı nisbətdədir? Alma ilə gilas B bəndi. Alma 60'dır. Gilas isə 30'dur. Hər biri 30'a bölünür. 60'ı 30'a böləndə 2 qalır. 30'u 30'a böləndə 1 qalır. Hər birini, bax burada da istəyirsiniz rəngli qələmlə göstərim. Hər birini 30'a böldük və nisbətlərin bərabərliyindən istifadə etdik. 2'nin 1 nisbətində oldu. Bu 11-ci çalışmanın izahı idi. İndi keçirəm 12-ci çalışmanın izahına. 12-ci sualımızda boş hovuz 6 eyni nasosla 24 dəqiqəyə dolur. A bəndinə baxaq. 6 hovuzla 24 dəqiqəyə dolur. 9 belə hovuzla neçə dəqiqə dolar? 6 daha doğrusu nasosla. Üzrə hesab edin uşaqlar. Biraz yorğunum, ona görə sözləri biraz səhv deyə bilərəm və yaxud səhv oxuya bilərəm. 6 nasosla 24 dəqiqəyə, 9 nasosla x dəqiqəyə dolar. İndi uşaqlar, nasosların sayı artdıqca hovuz daha tez dolar, yəni zaman azalar, tərs mütənasibdir. Bu artırsa, bu azalır, tərs mütənasib olur. Onda 6'nın 9'a nisbətini götürmüşümsə, burada da x-in 24'ə nisbətini götürürük tərsinə. 6 ilə 9 hər ikisi 3'ə ixtisar gedir. 6'nı 3'ə bölsəm 3 qalır, 2 qalır. 9'u 3'ə bölsəm 3 qalır. İndi çarpaz vura bilərik. İxtisar edəndən sonra çarpaz vuranda daha tez cavab alınır. 2 vuraq 24. 3 vuraq x bizə verəcək 48. X'i də tapmaq üçün 48'i bölürəm 3'ə. X bərabərdir 16. Deməli 16 dəqiqəyə dolar. Bu A bəndinin həlli. İndi B bəndinə baxaq. B bəndində hovuzu 36 dəqiqəyə doldurmaq üçün bu nasoslardan neçəsi qoşulmalıdır? 6 nasosla özləri verilmişdir şərtdə. Bax burada məsələnin başlanğıcında 24 dəqiqəyə dolur. 30 dəqiqəyə dolmaq üçün nə qədər nasos lazımdır? Bilmirik, nasosların da sayını y götürək. Yenə də tərs mütənasibdir. Biz bilirik ki, zaman və hər ikisini eyni qoyduğumuz dəqiqə. 6'nın y-ə nisbətini götürdümsə, burada da 30'un 24'ə nisbətini götürməliyim. 30 və 24 hər ikisi 6'ya ixtisar gedir. 30'u 6'ya bölsəm 5 qalır. 24'ü 6'ya bölsəm 4 qalır. İndi gəlin çarpaz vuraq. Yadınızda qalsın. İşçi məsələlərində, hovuz məsələlərində bu nasoslar və s. zamanla tərs mütənasib olur. Qeyd edərsiniz özünüz üçün. Gələcəkdə çox lazımınız olacaq. Çarpaz vururuq. 6 dəfə 4, 24. Y-i də tapmaq üçün 24'ü bölürəm 5'ə. 20'nin içində 5, 4 dəfə yerləşir. Orada qalır 4. 4'ün içində də 8 dəfə, 0 onda 8 dəfə yerləşir. Uşaqlar, üzrə hesab edin. Burada 36 dəqiqə deyil. Mən 30 dəqiqə götürmüşəm. 2 dəqiqə bunu düzəldək. Burada 36 olacaq. 36 da 6'ya ixtisar gedəndə burada 6 qalır. 2 dəqiqə üzrə hesab edeyim, mən onu düzəldim. Hətta birbaşa 6'dan da çox ixtisar gedəcək. Silək bu hissələri, üzr sayın, yorğun olduğum üçün orada diqqət etmədim. İndi düzəldirəm.
Bu 36'dır. 36 dəqiqə. Bu da 36 dəqiqədir. İndi 36 ilə 24 hər ikisi 12-yə ixtisar gedir. Gəlin elə birbaşa 12-yə ixtisar aparaq. 12-yə ixtisar eləsək burada 3, 12-yə ixtisar eləsək burada 2 qalır. İndi çarpaz vururam. Y vuraq 3 bərabərdir 6 vuraq 2. Y vuraq 3 bərabərdir 12. Y də bərabərdir 12 bölək 3. Y bərabərdir 4. 4 nasosla deməli də ola bilər. Bu da 12-ci çalışmamızın izahı edir uşaqlar. İndi isə keçək 13-cü çalışmanın izahına. Sual belədir. Yem ehtiyatının yarısını 8 inək 12 günə yedi. Yem ehtiyatının yarısını. Bax, bu sözə diqqət edirik. 8 inək 12 günə yedi. Qalan yem 24 günə neçə inəyə kifayət edər? 24 günə neçə inək kifayət edər? İnəklərin də sayını bilmədiyimizə görə x inək götürürəm. İndi inəklərin sayı artdıqca yem azalacaq. Çünki yeyib qutaracaqlar. İnəklərin sayı azalanda yem daha çox görəcək. Yəni bu tərs mütənasibdir uşaqlar. Biri artanda digəri azalır. 8-in x-ə nisbəti bərabərdir 24-ün 12-yə nisbəti. 24 12-yə ixtisar gedir. 2 qalır. 12 12-yə ixtisar gedir. 1 qalır. İndi çarpaz vursaq. X vuraq 2 bərabərdir 8 vuraq 1. X vuraq 2 bərabərdir 8-ə. X də bərabərdir 8 bölək 2. X bərabərdir 4. Deməli 4 inəyə görə bilər. Bu da 13-cü çalışmanın izahı edir uşaqlar. İndi isə keçək 14-ün izahına. Sürücü yolu 70 km/saat sürətlə 4 saata qət etdi. Onun fikrincə geri qayıtdıqda 80 km/saat sürətlə hərəkət edərsə, vaxta 40 dəqiqə qənaət etmiş olar. Onun fikri doğrudur. Uşaqlar, sürətlə zaman tərs mütənasibdir. Sürəti zamana vurub yolu tapa bilərik. Sonra həmin yolu 80-ə bölüb zaman tapa bilərik və yaxud tənasüblə gedə bilərik. S bərabərdir 70. Gedilən yolu tapmaq üçün 70-i 4-ə vurdum. Kilometr. Bu gedilən yoldur. İndi qaydanda deyir 80 km/saat sürətlə hərəkət edəcək. Zamanı da tapmaq üçün 280-i böləcəm 80-ə. Kəsrlə yazaq bunda. Qırxa ixtisar getsə surətdə 7 qalır. 40-a ixtisar getsə məxrəcdə 2 qalır. 7-ni 2-yə bölsək 3,5 saat alınır. Bunu da dəqiqəyə çevirsək 3,5-i vurmalıyıq 60-a. 35 vuraq 10 demək, 6 deməkdir elə bu. 60-dan 10 götürdüm, elə bir 3,5-ə vurdum ki, 35-ə çevirsin. İndi hesablayaq, 6 dəfə 5, 30, 0, 3 yadda. 6 dəfə 3, 18, 3 yadda 21. 210 dəqiqə elədi bu. 210 dəqiqə. Ən başda 4 saat sərf eləmişdi. İndi 4 saatı da dəqiqəyə çevirirəm. Bunu da burada yazıram, saat. 4 vuraq 60 bərabərdir 240 dəqiqə. Görək, dəqiqələri çıxdıqda 40 dəqiqə mi qənaət edib, yoxsa nə qədər? 240 dəqiqə gedəndə sərf eləmişdi. 210 dəqiqədə qaydanda sərf eləyəcək. 30 dəqiqə qənaət edir. Yəni 40 dəqiqə yox, 30 dəqiqə qənaət edir. 40 dəqiqə qənaət etmiş olar. Fikir doğrudumu? Xeyr. Tapdıq ki 30 dəqiqədir. Xeyr. Bu tənasüblə də həll edə bilərdik uşaqlar. Bu T1-dir, gedəndə sərf elədiyi zaman. Buna da T2 deyək, gələndə qaydanda sərf elədiyi zaman.
14-cü çalışmanın da izahını verdik. İndi uşaqlar, keçək 15-in izahına. Sual belədir. Düşərgədəki ərzaq 120 nəfərə 15 günə çatar. A bəndi. 120 nəfərə 15 günə çatar. Əlavə 60 nəfər də gələrsə, ərzaq neçə günə çatar? 120 nəfərə 15 günə çatır. Əlavə 60 nəfər də gəlsə 120 nəfər idi. 60 nəfər də gələndə olur 180 nəfər. 60 nəfər əlavə gəlir. Olur 180 nəfərə. Bilmirik neçə gün çatar. X gün. İndi baxaq. Bu tərs mütənasibdir. Çünki insanların sayı artdıqca yemək azalacaq. İnsanların sayı azaldıqca yemək daha çox görəcək. Gec qutaracaq. Yəni bunlar tərs mütənasibdir. Biri artanda digəri azalır. 120-nin 180-ə nisbəti bərabərdir 15-in x-ə nisbəti. 120 ilə 180 60-a ixtisar gedir. Elə hər ikisini 60-a bölək. 120-ni 60-a böləndə 2 qalır. 180-i 60-a böləndə 3 qalır. İndi çarpaz vuraq. 2 vuraq x bərabərdir 3 vuraq 15. Burada nisbətləri düz qurmadıq. X-in 15-ə nisbətini quraq. Bax, elə fikir vermirəm, sonra da səhv olur. Üzrlü sayın uşaqlar, bugün nəsə çox yorulmuşam, çox dərsçə işləmişəm. Deməli, yuxarıdan aşağı 120-nin 180-ə nisbətini qurduqsa, burada da x-in 15-ə nisbətini qurmalıyıq. Və çarpaz vururam. 2 vuraq i 15 bərabərdir 3 vuraq x-ə. 3 vuraq x də bərabərdir 2-ni 15-ə vuranda eləyəcək 30. X-i də tapanda 30-u bölürük 3-ə. X bərabərdir 10. 10 gün. Deməli 10 günə bəs eləyəcək. Bir bəndinə baxaq. Əlavə neçə nəfər gələrsə, ərzaq 9 günə çatar. Bilmirik neçə nəfər gələcəyini, ona görə x-ilə götürürük. 120 nəfərə 15 günə görürdü. Bunu şərtdə demişdilər. İndi neçə nəfər gələcəyini bilmirik. Tutaq ki, x nəfər gəlir. 120 nəfərin üzərinə x nəfər gəlir, olur 120 plus x nəfərə. Adamların sayı x qədər artdı. 9 günə görəcək ərzaq. Bu halda 9 gün görəcək. Yenə tərs mütənasibdir. Yuxarıdan aşağı nisbəti qururam. 120-nin 120 üstə gələk x-ə nisbəti bərabərdir. Burada da aşağıdan yuxarı quracam. 9-un 15-ə nisbətinə. İndi 9 ilə 15 hər ikisi 3-ə ixtisar gedir. 9-u 3-ə bölsəm 3 qalır. 15-i 3-ə bölsəm 5 qalır. İndi çarpaz vura bilərik. Bunu da mötərizədə yazıram uşaqlar. 120 üstə gələk x vuraq 3 bərabərdir 120 vuraq 5 çarpaz vururam. 120 üstə gələk x vuraq 3 bərabərdir. 120-ni 5-ə vuranda 600. İndi vuruq hasil. Mötərizənin içini tapmaq üçün gərək 600-ü 3-ə bölək. 120 üstə gələk x bərabər olacaq 200-ə. İndi 120-nin üstünə nə gəlsə 200 eləyir? 80. Deməli 80 nəfər gəlsə 9 günə çatar. Bu da 15-ci çalışmamızın izahı idi uşaqlar. İndi isə keçək 16-cı çalışmanın izahına. Şəkildə düz mütənasib asılılığın qrafiki verilmişdir. A bəndi verilmiş nöqtələrə görə y və x arasında asılılığın cədvəlini qurub. A bəndində cədvəl qururuq. Birinci nöqtədə x 2-dir, y 3-dür.
İkinci nöqtədə x 4'dür, y 6'dır. Bax, burada verilir. Üçüncü nöqtədə x 6'dır, y 9'dur. Dördüncü nöqtədə x 8'dir, y 12'dir. Gəlin cədvəli quraq. Belə bir cədvəl qurursunuz. X, y. X 2 olduqda y 3 olub. X 4 olduqda y 6 olub. X 6 olduqda y 9 olub. X 8 olduqda y 12 olub. Bax, həmin nöqtələrə uyğun cədvəlimizi qurduq. X2, Y3, X4, Y6, Y6, X9, X8, Y12. Sadəcə həmin nöqtələri burada qeyd edirik. B bəndində mütənasiblik əmsalını tapın və aslılığın düsturunu yazın. B bəndində uşaqlar, düz mütənasib asılılıqda mütənasiblik əmsalını taparkən y-i x-ə bölürdük. Hər hansı birini yazaq. Məsələn, birincini yazıram. 3 bölü 2. Olacaq 1,5. İstəsiniz belə də saxlaya bilərsiniz. Qalsın belə. İndi sonra aslılığın düsturunu yazaq. Aslılığın düsturunu yazarkən, y-in x-dən aslılığını yazarkən k-nı x-ə vururduq. K-nı yerinə də yazıram. 2-də 3 vuraq x. Belə də saxlaya bilərik. Bu da elə 2-də 3x eləyir. Bitişik də yaza bilərsiniz də. Heç bir işarə yoxsa vuraq qəbul olunur onsuz da. İndi keçək C bəndinə. Düstura görə x-ə 1, 3, 5 qiymətlər verərək y-i tapaq. İndi x bərabərdir 1 olsa, y-i tapıram. Y nə idi? 2-də 3 vuraq x idi. Yerinə qoyuram. 2-də 3 vuraq 1. Elə verəcək 2-də 3. Bunu da 1,5 kimi də yazmaq olar, bayaq dedim. İndi x-ə bir dəfədə 3 verirəm. 3 dənə qiymətdir. Y bərabər olur. 2-də 3 vuraq x. Yəni 2-də 3'ü vururam 3'ə. 3 birbaşa surətə vurulur 9 bölü 2. Bu da bizə verir 4,5. Bir dəfədə x-in yerinə 5 qoyacağım. X bərabərdir 5 olsa. Y bərabərdir 2-də 3 vuraq x. O da bərabərdir 2-də 3 vuraq 5. 3'ü 5'ə vurduq 15 bölü 2. 15'in də içində 2 neçə dəfə yerləşər? 7,5 dəfə. X-in hər bir qiymətinə uyğun Y-in qiymətini burada aşağıda hesabladıq. İndi keçək uşaqlar D variantına. D variantında nöqtə belədir. 12, sonra boş bir kvadrat. Burada y-i tapmaq lazımdır. X-in qiyməti 12 verilir. Biz y-i tapmalıyıq. Y yoxdur. Y-i tapmaq üçün 2-də 3 vuraq x-də. X-in yerinə 12 qoyacaq. 12'ni 3'ə vurduq 36 bölək 2. Birbaşa yəni bu surətə vurula bilir uşaqlar. 12'ni 3'ə vurduq 36. 36'nı da 2'ye böləndə eləyəcək 18. Bu boş yerdə 18 dayanacaq. Digər nöqtəyə baxaq. Burada x yoxdur uşaqlar. Baxın, x yoxdur. Y verilib 24. Y verilib 24. İndi x-i tapmaq üçün bu düstura baxaq. X-i tapmaq üçün gərək y-i k-ya bölək. Hətta düsturda yerinə qoyaq, elə daha rahat olacaq. Y bərabərdir, bax burada düstur yazmışıq. Y bərabərdir 2-də 3x. Y-in yerinə 24 yazacağım. 2-də 3'ün əvəzinə də elə 1,5 yazım. Elə daha rahat həll edilir. Yaxşı yazaq, sonra da çevirərik. 2-də 3x. 24 bərabərdir 2-də 3x. İndi uşaqlar, bu 24'ün məxrəcinə də 1 atıb çarpaz vururam. Orada yer qalmadığına görə uşaqlar burada yazacağım. 3x bərabərdir 24 vuraq 2. 3x bərabərdir 48'ə. X də bərabərdir 48 bölək 3.
x bərabərdir 16. Deməli, bu boş hissədə dayanmalıdır 16. D bəndində həll elədik. İndi keçək E bəndinə. E bəndini yazmaq üçün uşaqlar mən AB bəndlərini, hətta C bəndini siləcəm. Ki, burada boş bir ərazi alınsın yazmaq üçün. Keçdik E bəndinə. E bəndində 3, 5 və 7, 10,5 nöqtələrdən hansı bu qrafik üzərindədir? 3, 5. Yəni, x-ə 3 verəndə y 5 qiymətini almalıdır. Y-in də düsturu nə idi uşaqlar? Y bərabərdir 2-də 3x idi. Bunu da elə 2-də 3x şəklində yazmaq olar. 3x-i surətə vurub da yazmaq olar. İndi gəlin x-in yerinə qiymətini qoyaq. Y bərabərdir 2-də 3x. O da bərabərdir 2-də 3 vuraq 3. X-in yerinə qiymətini qoydu. 9 bölü 2 4,5 verdi. Yəni 5 almadıq, 4,5 aldıq. Əgər x-in qiymətini yerinə qoyub hesablayanda aldığımız y verilən nöqtənin y-nə bərabər deyilsə, deməli bu nöqtə funksiyanın qrafik üzərində deyil. Nöqtələrdən hansı bu qrafik üzərində deyil? Bu deyil. İndi o birisini hesablayaq. 7 10,5. X-in yerinə 7 qoyduqda y 10,5 alsa qrafik üzərində olacaq, olmasa deyil. Y bərabərdir 2-də 3 vuraq x bərabərdir 3 vuraq 7 bölək 2. 21 bölək 2. 10,5 alındı. Bəli, baxın. Burada aldığımız qiymətlə nöqtədəki y-in qiyməti eynidir. Aiddir bu. Qrafik üzərindədir. Bu qrafikin üzərindədir, digəri isə qrafikin üzərində deyil. Bu da 16-cı çalışmanın izahıdır uşaqlar. İndi baxaq görək səhifənin davamında bizi nə gözləyir. Burada 17-ci çalışmamız da var. Gəlin indi 17-ci çalışmanın izahına baxaq. Şəkildəki hər düzbucaqlının sahəsi 18 kvadratdır. Hər düzbucaqlının sahəsi. Var qırmızı düzbucaqlı, yaşıl düzbucaqlı, mavi və sini rəng, göy rəng. Başlayaq A bəndində. Şəklə görə tərəflərin uzunluqlarının dəyişməsini araşdırın və cədvəl tamamlayın. Öncə qırmızıdan baxaq. Qırmızının eni, baxın burada nə qədərdir? 2. Gördünüz, qırmızının eni 2-dir, 2 dama. Eni 2 damadır. Eninə yazdıq 2. Uzunluğuna baxaq. 3, 6, 9. Uzunluğu da 9 damadır. Yaşıla baxaq. Yaşılın eni 3 damadır. Uzunluğu da 3, 6 damadır. Göy rəngə baxaq. Göy rəngin eni 2 damadır. Eni 2 damadır. Uzunluğu isə 3, 6, 9 damadır. Sadəcə qırmızı düzbucaqlı ilə eynidir, eyni uzunluğu. Qırmızı düzbucaqlı yuxarıdan aşağı yerləşdirilib, bu soldan sağa yerləşdirilib. Maviyə baxaq. Burada göy deyil, mən mavi ilə göyün yerini qarışıq yazdım. Göy tünd göyə baxaq. Tünd göyün eni 3-dür. Uzunluğu isə 6 damadır. Tünd göydən söhbət gedir uşaqlar. İndi maviyə baxaq. Mavinin eni 2 idi. Uzunluğu 9 idi. Bayaq yazmışdıq bunu. İndi uşaqlar 2-ni 9-a vuranda 18, 6-nı 3-ə vuranda 18, 3-ü 6-ya vuranda 18, 2-ni 9-a vuranda 18. Burada qırmızı ilə mavi düzbucaqlı eynidir. Sadəcə biri dikey formada, biri isə yatay formada yerləşdirilib. Yəni biri üfüqi, biri şaquli yerləşdirilib. Yaşıl düzbucaqlı ilə də göy düzbucaqlı eynidir. Yenə dediyim kimi birini şaquli, birini üfüqi yerləşdiriblər.
Cədvəli tamamladıq. A bəndini mən cədvəli təzədən çəkmədim, elə burada tamamladım. Siz təzədən çəkərsiniz. B bəndinə baxaq. Düzbucaqlının eni ilə uzunluğu arasındakı asılılığı müəyyən edin. Biz demişdik ki, düzbucaqlının sahəsi sabit qalarsa, onun eni ilə uzunluğu tərs mütənasibdir. Öncə mütənasiblik əmsalını tapaq. Bunun üçün eninin uzunluğuna vururam. Birini götürürəm qırmızıda. 2 vuraq 9 bizə verdi 18, yəni sahəsini. Bu da elə sahəyə bərabərdir. Düzbucaqlının eni ilə uzunluğu arasındakı asılığı tapın. Sahə də necə tapılırdı? A vuraq B şəklində. Deməli, A vuraq B 18-ə bərabərdir. Onda biz B-ni tapmaq üçün 18-i A-ya bölməliyik. Yəni, sahəni N-ə bölməliyik. N-i tapanda sahəni uzunluğa bölürük, uzunluğu da tapanda sahəni N-ə bölürük. Onu da burada qeyd edelim istəyirsiniz. Hər ikisinin asılılığını yazdım. A ilə B də tərs mütənasibdir. Bu da uşaqlar 17-ci çalışmanın izahı idi. Səhv etmirəmsə bu səhifədə artıq çalışma qurtardı. Gəlin bir dənə baxaq. Bəli, səhifə 58-də yerləşən sonuncu çalışma idi. 17, onu izah etdik. Növbəti dərslərimdə nisbətin faizlə ifadəsini çəkib sizlər üçün paylaşacağım. Kanala abunə olmağı unutmayın ki, yeniliklərdən də xəbəriniz olsun. Və bu cür video dərslərin davamının tez-tez gəlməyini istəyirsinizsə, dərslərimi bəyənməyi, videolarımı like eləməyi unutmayın uşaqlar. İzlədiyiniz üçün hər birinizə təşəkkür edirəm. Gələn video dərslərində görüşmək ümidi ilə hər birinizə dərslərinizdə uğurlar.